Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz gibi Azerbaycan Respublikası'nın halk artisti, emektar incesenet kadimi, Azerbaycan Dövlət Akademik, Rus Dram Teatrının rejissoru İranı Tofiq Kızı Tağızadə bugün səhər vəfat edib. Manşit Azın əldə etdiyi məlumata görə İranı Tağızadə məşhur aktyor, əməkdar artist Firdovsi Atakişiyevin həyat yoldaşıdır. Onların hər ikisi Azərbaycan Dövlət Akademik Rus Dram Teatrında çalışırdılar. Allah rəhmət eləsin.